Şəki şəhərində fərdi yaşayış evlərinin birindən oğurluq olunub. Şəhər rayon polis şöbəsinə müraciət edən zərər çəkən 3500 manat dəyərində müxtəlif məişət əşyalarının naməlum şəxs tərəfindən oğurlandığını bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, polis əməkdaşları tərəfindən keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbiri nəticəsində hadisəni törə etməkdə şübhəli bilinən rayon sakini, həmin ünvanda kirayədə yaşayan Məftun Məmməd Rəhimli tutularaq istintaqa cəlb olunub. O əməlini etiraf edib. Şəki kirayında yaşadığım kirayədən bildiyim yerdən oğurluq elədim. Yığdığım aynaları danışdığım qazelinlə, dəmirlən qazelinlə. Səhər tezdən yüklədim o maşına, 350 man əldə qoyulədim, ilədiyim qulu xaçladım. Faktla bağlı cinayət işi başlanılıb. Saxlanılan şəxsin digər cinayətlərdə iştirakının olub-olmaması araşdırılır. Rəhman Həkimzadə, İlgiz Abdurrahmanlı, Dünya TV.